Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz izləyicilər, bu gün may ayının 6-sı 2024-cü il. Buyurun baxın. İki baş yan balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Gördüyünüz bu qara inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub, 1 aylı doğub, dişi balalıdır. Südü səhər axşam 22-23 litr. Qiyməti 3600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Mal sahibinin dediyinə görə çox südlü maldır. 3-cü qarına doğub, dişi balalıdır. Buyurun baxın əziz qardaşlar. Real alıcılar əlaqə saxlaya bilər. Ünvan Cəlilabad rayonu. Almaq istəyənlər bugünkü tarixi desin, zəng eləsin. Zəng eləyəndə desin ki, mayın 6-sında qoyduğum mal üçün zəng eləmişsən. Əziz qardaşlar, gördünüz bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarına doğub, dişi balalıdır, südü səhər axşam 17-18 litr, qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Onu da qeyd edeyim. Bir adamın malıdır, yəni ikisi də bir adamın malıdır. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Var olun, sağ olun. Gedin, baxın, yoxlayın, alın. Buyurun, bax, qardaşlar.